Bu ilin aprel ayında Azərbaycanda növbədən kənar parlament seçkilər keçiriləcək. Bu barədə yerli mediaya istinadla məlumatlı mənbələrdən informasiya daxil olub. Xəbərdə deyilir ki, növbədən kənar prezident seçkiləri kimi bu seçkilərdə seçki kampaniyasına az qalmış təyin edilə bilər. Habelə, daha öncələrdə belə iddialar səslənirdi. Milli Məclisin üzvü Zahid Orucun, eləcə də bəzi tanınmış politoloqların statuslarında bundan bəhs olunurdu. Xatırladırıq ki, ötən il bu vaxtlar prezident seçkiləri də çoxlarının gözləmədiyi halda vaxtından 6 ay əvvəl aprel ayında keçirildi. Bunun hansı siyasi zərurətdən irəli gəlməsi barədə ictimaiyyətə təfərrüatı ilə məlumat verilmişdi. Güman ki, parlament seçkilərinin də eyni səbəblərdən vaxtından əvvəl keçirilməsi nəzərdə tutulur. Hələ ki, hakimiyyət düşərgəsindən növbədən kənar parlament seçkilərinin olacağı barədə xəbərlərə hər hansı şəkildə reaksiya yoxdur. Nəzərə alsaq ki, keçən ilin bu vaxtlarında da yaz aylarında növbədən kənar prezident seçkisinin gözlənildiyi barədə xəbərlər yayılanda rəsmi dairələrdən heç bir təsdiq xarakterli mövqe bildirilmirdi. Buna baxmayaraq, yayılan xəbərlər doğruldu. Aprel ayında növbədən kənar prezident seçkisi keçirildi. Bu dəfə də belə olacağı istisna deyil. Hazırda fəaliyyətdə olan 5-ci çağırış Milli Məclisə seçkilər 2015-ci ilin noyabrında keçirilib. Hazır ki, Milli Məclis 3 ildən artıqdır fəaliyyət göstərir. Deputatların səlahiyyət müddəti 5 ildir. Növbədən kənar seçkilər olmayacağı halda ölkədə növbəti parlament seçkiləri 2020-ci ildə keçirilməlidir. Əgər apreldə parlament seçkiləri keçirilərsə, bu seçkilərin 1 il yarım önə çəkilməsi demək olacaq. Eyni zamanda bu, Azərbaycanın müstəqilliyi əldə etdiyindən indiyə qədər ilk növbədən kənar parlament seçkiləri kimi tarixə düşəcək. Növbədən kənar parlament seçkilərinin keçirilməsinin lazım olub-olmadığı məsələsinə gəlincə, siyasətçilər arasında bu məsələdə yekdil rəy yoxdur. Məsələn, Azərbaycan Demokrat Partiyası sədri Sərdar Cəlaloğlu hesab edir ki, siyasi deyil, hüquqi baxımdan yeni parlament seçkiləri keçirilməlidir. Çünki artıq xeyli vaxtı yeni konstitusiya qəbul olunub, parlamentin səlahiyyətləri dəyişdirilib. Deputat Fazil Mustafa isə hesab edir ki, konstitusiya dəyişikliyi və növbədən kənar prezident seçkilərinin keçirilməsi isə parlamentin buraxılması və yeni parlament seçkiləri keçirilməsi zərurətini yaratmır. Amma siyasi məqsədə uyğunluq olarsa, seçki vaxtından qabaq da keçirilə bilər. Məsələyə digər bir kontekstdən yanaşdıqda, parlament seçkilərinin 2019-da keçirilməsinin hüquqi bir məntiqi də ortaya çıxır. Belə ki, son konstitusiya dəyişikliklərinə görə prezident seçkiləri 7 ildən bir keçiriləcək. Sonuncu növbədən kənar prezident seçkilərinin 2018-ci ildə keçirildiyini nəzərə alsaq, deməli, növbəti prezident seçkiləri 2025-ci ildə keçirilməlidir. Əgər parlament seçkiləri növbədən kənar elan edilməyib, 2020-ci ildə keçirilərsə, bu o deməkdir ki, növbəti Milli Məclis seçkiləri də 2025-ci ildə prezident seçkiləri ilə eyni ildə baş tutmalıdır. Bu isə anormal situasiya yaradır. Bir ildə həm prezident, həm də parlament seçkilərinin keçirilməsinə praktikada rast gəlinmir və bir sıra səbəblərdən doğru hesab olunmur. Bu, vəziyyətin aradan qaldırılması üçün optimal yol kimi parlament seçkilərinin ertələnməsi, 2019-da keçirilməsi uyğun variant hesab olunur.